Samiri snayperinin vuruları. Sağ olsun, fəxr edirəm. Vətən üçün yaranıb, vətən üçün ölməlidir. İndi sizə daha bir qəhrəmanımızı, vətən ruhlu Azərbaycan ordusunun xüsus təyinatlı giziri Şəhid Samir Bayramovun döyüş tarixçəsindən söz açacaq. Əslən Kəlbəcərli olan qəhrəmanımız 1996-cı ildə Göygöl rayonunun Mixaylovka kəndində doğulub. Həqiqi hərbi xidməti bitirdikdən sonra yenidən ordu sıralarına qayıdır. Gizir rütbəsində kəşfiyyatçı kimi xidmətini davam edən Samir hər gün öz üzərində çalışır, döyüş taktikalarını mənimsəməklə bərabər o erməni dilini öyrənir. Sanki tezliklə müharibənin olacağını hiss etmişdi. Hər zaman dilində tək şüarı olub. Öncə vətən. Samir, Murovdağ istiqamətində gedən döyüşlərdə şəhidlik məramını ucalır. İndi ailəsi qürurla söylüyor ki, Samir nəinki ailəmizdə, zəfər tarixində də qəhrəman kimi ad qoyub getdi. İl özü də istəyir ki, müharib olsun, geçsin. Müharib olanda da, müharibəyə gedəndə bizim xəbərimiz olmadı. 27-si günü saat 8-in yarısı zəng elədi ki, biz döyüşdəyik. Bunlar iki postu girib postun birini dağıdıblar. 48-dən erməni ilə birinci postu öldürüblər bunlar. Bunlar faktdır. Yoxlaya da bilərlər, sorğu da götürə bilərlər. İki kamaz bir qırıblar köməyə gələni. Sonra ikinci postu alıblar. Ondan sonra bu 4 nəfər Ruslan, Samir, Azər Eldarzadə, bir də İlkin. Bunlar 4-ü girib tabora. Tabor da qırıblar. Sonra Samir çıxıb, lapatka sapında bayrağını keçirib, taborun üstünə vuranda Samiri snayperindən vurublar. Samirin sol ürəyinin üstündən vurmuşdular. İkisi sağ tərəfdən bu bronjiletin boş yerindən vurmuşdular. Bunları vuran universallardır. Və sonra da dedilər, şəhid olubdu. Sağ olsun, fəxr edirəm. Vətən üçün yaranıb, vətən üçün ölməlidir. Hamısı bizim balamızdır, hamısı Azərbaycan oğludur. Heç bir ata da, ana da qüssələnməsin. Vətən uğrunda gedib, vətənimizi qoruyub, namusumuzu qoruyub, arımızı qoruyub. Qiyməti qazanan vətən üçün də, torpağın üçün canını verənlərdir. Mən fəxr edirəm ki, mən bir oğlum var. Vətənim sağ olsun. Qeyd edək ki, Samir ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Qəhrəmanımızın doğmaları da bugün qürurludur. Çünki didərgin düşdükləri ana yurt uzun əsrətdən sonra yenidən düşmən işğalından azad edilib. Əskərlərimizin belə bir qeyrətli addımı hamımızı yüksəltdi. Şəxsən düz deyindi. İtki ilə insan biraz barışa bilmir. Amma bu qələbə elə bir ki, bu qələbəni görəndə insan toxtuyur, qürurlanır. İndi Samir hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Bugün bütün Azərbaycan Samir kimi qəhrəman oğulları ilə qürur duyur və xatirəsini ehtiramlanır.